Gönderme Grubu'nun Harici İşler Naziri David Babayan, oktyabrın 30'unda Xankəndidə keçirilən mitingdə Qarabağın Azərbaycanın tərkib hissəsi sayılacağı hər hansı bir təklif və ya sənədin rədd ediləcəyini deyib. Babayan qeyd edib ki, həqiqətən də biz bugün çətin dövrdə antoloji təhlükələrlə üzləşirik. Üstəlik, təkcə Qarabağ deyil, həm də ana Ermənistan və diaspora antoloji təhlükələrlə üz-üzədir. Gələcək isə böyük ölçüdə Qarabağdan asılıdır. Bu ağır vəziyyətdən şərəflə çıxmaq üçün həm daxili, həm də xarici sferada çox çalışmalıyıq. Gələcəyimiz hər birimizdən asılıdır, qələbə yoxsa məğlubiyyət. Xarici sferaya gəlincə təbii ki, bütün erməni icması ilə birgə çox böyük işlər görülür. Biz prinsipial olmalıyıq, peşəkarlığa, vətənpərvərliyə isə xüsusi önəm verməliyik. Qondarma Xarici İşlər Naziri miting iştirakçılarını inandırmağa çalışıb ki, inanın ki, biz Qarabağı qorumağa qadirik. Hər birimizin bu potensialı var. Bizə kimsə özümüzü müdafiə etmək iqtidarında olmadığımız desə, ona inanmamalıyıq. Biz hamımız bir yerdə olacağıq və nə qədər çətin işlər olsa da Qarabağı müdafiə edəcəyik və xilas etmə şansı da var. Sonda babaya vurğulayıb ki, Rus xalqı və Rusiya bizə qardaşdır deyəndə, dünyaya bəyan etmək istəyirik ki, bu heç bir dövlətə qarşı yönəlməyir. Çünki bizim diasporlu xalq olaraq belə düşünməyə haqqımız yoxdur. Ona görə də gəlin mübarizə aparaq, birləşək və heç vaxt ümidsiz olmayaq deyə Babayan çərənləyib.